global miqyasda trendlərə baxmaq çox önəmlidir. Yəni biz nə trendlər görürük? Bir çox sektorlar artıq əvvəlki qədər belə deyək, cəlb edici deyil xarici investisiyalar. Məsələn, buna bugünkü reallıqda turizmi, kənd təsərrüfatını bəlkə qeyd eləmək olar, maliyyə sektorunu qeyd eləmək olar. Amma bu və yaxud da resursa yönələn hasilat sektorunu qeyd eləmək olar. Amma bunun əksi olaraq məsəl üçün informasiya texnologiyaları və kommunikasiya sektoru, rəqəmsallaşma və buna yaxın olan digər qlobal dəyər zəncirinin belə deyək ki, regional təmərküzləşməsinə yardım edə bilən sektorlar hansı ki ölkədə belə deyək ki, xarici investisiyanı cəlb eləmək üçün potensial sektorlar ola bilər. Amma unutmaq olmaz ki, investorların fəaliyyətinə iki amil təsir edir. Proqnozlaşdırılan gəlirlərin yüksək olması və risklərin minimum səviyyədə müşahidə edilməsi. İnvestorlar bizneslərinin hüquqi yolla qorunmasına əhəmiyyət verirlər. Ona görə də bu istiqamətdə fəaliyyət mexanizminin təkmilləşdirilməsinə ehtiyac var. Bizdə məhkəmə sistemini ədalətli etmək və yəni islah etmək çox önəmlidir. Yəni bunsuz yəni ədalətli məhkəməyə güvən olmadan insanlar yəni öz deyək ki, pullarını qoyub oyuna girməyə ehtiyat edirlər. Çünki onlar oyuna girdikdən sonra oyunun ədalətli qaydalarla idarə olunacağına əmin olmaq istəyirlər. Ölkəmizin xarici investorların top listində olması üçün görüləcək işlər bununla bitmir. Həm daxili, həm də xarici tənzimləmələri təşkil etdikdən sonra hədəf bazarın düzgün seçilməsi də önəmli məsələlərdəndir. Birbaşa xarici investisiya axınına nəzər salsaq, görərik ki, ötən il Çin bu istiqamətdə 4%, Hindistan isə təqribən 15%lik artıma nail olub. Pandemiyaya rəğmən, bunun qeydə alınması bazardakı rəqabətin səviyyəsindən xəbər verir. Ona görə də ölkəmiz Asiya bazarında daha çox çətinliklə üzləşə bilər. Biz həm o ölkələrin bir çoxuna, həm vizyon baxımından ucuzluq, o ölkələrin bir çoxuna, həm də resursların ucuzluğu baxımından, işçi qüvvəsi ucuzluğu baxımından ucuzluq və s. O nöqtəyi nəzərdən, yəni burada biz Azərbaycan olaraq da öz niş bazarımızı, hədəf bazarımızı düzgün müəyyən etməliyik ki, biz hansı bazarla rəqabət aparırıq. Yəni Asiya bazarı bu baxımdan mürəkkəb çətin bazar bizim üçün. Avropaya yönəlik, daha çox yaxın regiona yönəlik və xüsusən də rəqabət qabiliyyətli sektorlarda çökənən xarici investisiyaların cəlb edilməsi strategiyası ölkənin belə deyək strateji hədəf olmalıdır. Eyni zamanda ölkədə iqtisadi mühitdə progressiv islahatlar aparmaq zəruridir. Çünki islahatlar ölkənin investisiya baxımından cəlb ediciliyini artıracaq. Nəticədə Azərbaycan investoru deyil, investor Azərbaycanı axtaracaq. Çox maraqlı təqdimat idi, xüsusən sonuncu qeyd. Deməli, bir sujetdə nəyə başa düşə bilir? Ölkəyə investisiya gəlmir. Amma ölkədən daha çox pul çıxır. Elə yeri gəlmişəm, Mərkəz Bankın son hesabatı, dünənki hesabatında qeyd olunur ki, 4,5 milyard dollar ölkədən çıxıb. Amma əvəzində xaricdən bizə ölkəyə pul gəlmirsə, buna maliyyə hesabatında defisit deyilər iqtisadiyyatda. Amma çox ciddi problemdir. Elə iqtisadçılarla bu haqda danışaq. Bəli, artıq studiyamızın qonağı da var. İqtisadçı Əhliman Abbasovla bu barədə geniş şəkildə müzakirə aparacağıq. Əhliman bəy, zəhmət olmasa buyurun studiyamıza. Xoş gördük sizə. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Rəsim də az öncə bəzi problemləri vurğuladı. Sujetdə də yəqin ki, izlədiniz. Qeyd olunur ki, Azərbaycandan kapital axını sürətli şəkildə aparılır, amma Azərbaycana investisiya qoyuluşunda azalma var və bu problemlərlə bağlı iqtisadçılar öz fikirlərini səsləndirdilər. Təbii ki, sizin də şərhlərinizi eşitmək maraqlı olardı. Birinci növbədə şəffaflıq məsələsi olmaqla. Təşəkkür edirəm sualınız üçün. Doğru qeyd edirsiniz ki, bu məsələyə iki kontekstdən baxmaq lazımdır. Bir, dövrü olaraq Azərbaycanda, Azərbaycanın daxilində olan deyək ki, valyuta ehtiyatlarının xaricə çıxmasının sürətlənməsi, yəni ölkədən kapital çıxışının sürətlənməsi bir bu məsələdən. Bir də bizim uzun müddətli problem olan qeyri-neft sektoruna xaricdən investisiya cəlbində çətinlik məsələsi. Mən birinci məsələdən başlamaq istəyirəm ki, məsələn, biz hansı dövrlərdə xüsusən müşahidə edirik ki, ölkədən yerli deyək ki, kapital sahibləri və yaxud da bizim ölkədə olan xarici kapital sahibləri nə vaxt öz deyək ki, ehtiyatlarını, maliyyə resurslarını ölkədən çıxarırlar. O dövrdəki ölkədə ciddi makroiqtisadi məsələlərlə bağlı narahatlıqlar meydana çıxır. Bu da daha çox yox, elə həmişə qlobal bazarlarda neft qiymətlərinin kəskin ucuzlaşması dövrünə təsadüf edir.